الحمد لله والصلاة والسلام على رسول الله وعلى آله وأصحابه ومن تبعهم بإحسان إلى يوم الدين. أشهد أن لا إله إلا الله وحده لا شريك له، وأشهد أن محمدا عبده ورسوله. أما بعد، شيخ ابن سيمين رحمه الله كتابını davam edirik. İmanın ərkanlarına başlayır bu dərsdən və belə bir başlıq qoyub ki, Ususul Aqidətil İslamiyyə, İslam əqidəsinin əsasları və bu ad altında imanın 6 rüknündən, 6 əsasından danışacaq. Şeyx deyir ki, Əd-dinul İslami kəmə səbəqən əvdəhnə aqidətun və şəriə. İslam dini, necə ki bundan öncə izah etmişdik, əqidə və şəriətdən ibarətdir. Və qəd əşarna ilə şeyin min şəraiəh. Və bundan əvvəl biz şəriətə aid olan bəzi əməllərini götürmüşük. Yəni, İslamın əsasları barədə şeyx əvvəlki səhifələrdə danışmışdı. Və zəkarna arkanəhu ləti tu'təbaru əsasən li şəraiəh. Və onun şəriətinin, yəni şəriətlərinin əsasını təşkil edən rükunları barədə, İslamın rükunları barədə danışmışıq. Əməl əqidətül İslamiyyə fə ususuhə, İslam əqidəsinin əsasları isə əl-imanu billəh, və mələikətih, və kütübih, və rusulih, və liyumil əxir, və alqadəri xeyrihi və şərrih. Allaha iman, mələklərinə, kitablarına, elçilərinə, axirət gününə və qədərin xeyrinə və şərrinə iman etməkdir. Yəni, fikir verin, şeyx deyir ki, İslam dini iki hissədən ibarətdir, əqidə və şəriət. Şəriət, yəni şəriətin rükunları, əsasları, yəni İslamın əsaslarıdır. Şəhadət, ondan sonra da ən mühüm ibadətlər. Namaz, zəkat, oruc və həc. Bu, şəriətdir. Əqidə isə, əqidənin əsasları isə insanın qəlbində təkidlə, yəqinliklə iman etməli, inanmalı olduğu 6 şeydir və bunları da sadalayır Allaha iman, Allahın mələklərinə iman, Allahın kitablarına iman, Allahın göndərdiyi elçilərə iman, axirət gününə iman və qədərə iman. Həmçinin qədərin yaxşısına da, şərrinə də iman gətirmək. Və bu 6 əsas imanın rükunları, imanın əsasları sayılır və bunları bu ardıcılıqda yadda saxlamaq lazımdır. Və qəddəllə alə hədihil ususi kitabullahi və sünnətu rasulihi sallallahu aleyhi və səlləm. Bu 6 iman Quranda və sünnədə keçir. Quran və sünnə bunlara dəlalət eləyir. Fəfi kitabillahi tealə yəqul, Leysəl birrə ən tuvallu vücuhəkum qibələl məşriqi vəl məğribi, vələkinnəl birrə mən əmənə billahi vəl yəvmil əxiri vəl mələikəti vəl kitabi vəl nəbiyyin. Allah Teala buyurur, Bəqərə surəsi 177-ci ayədə, yaxşılıq üzünüzü şərqə və qərbə döndərmək deyil. Yaxşı o kəsdir ki, Allaha, axirət gününə, mələklərə, kitablara və peyğəmbərlərə iman edib. Fikir verirsiniz, bu ayədə imanın əsaslarından 5-ini Allah Taala zikr edib. Və yəqulu fil qədər, inna kullə şeyin xaləqnəhu bi qədər və mə əmruna illə vahidətun kələmcim bil basar. Allah Taala Qəmər surəsi 49-cu və 50-ci ayələrdə buyurur ki, həqiqətən biz hər şeyi qədərlə yaratdıq və bizim əmrimiz bir dəfə olur. O, göz qırpımında baş verir. Və bu ayədə də Allah Taala qədər barədə bizə xəbər verib. Beləliklə, imanın 6 əsası Quran-ı Kərimdə zikr olunub. Və fi sünnəti Rasulillahi sallallahu aleyhi və səlləm, yəqulun nəbiyyü sallallahu aleyhi və səlləm, mucibən li Cibrilə, Hinə sələhu anil iman. Və Peyğəmbər sallallahu aleyhi və səlləm sünnəsində isə Cibril aleyhissalam gəlib Peyğəmbər sallallahu aleyhi və səlləmlə iman barədə soruşanda o belə cavab verir. Əl-iman ən tu'minə billahi və mələikətihi və kütübihi və rusulihi və liyumil əxiri və tu'minə bil qədəri xeyrihi və şərrihi. İman Allaha, mələklərinə, kitablarına, elçilərinə, axirət gününə iman etmək və qədərin xeyrinə və şərrinə iman etməkdir. Və ardıcılıq da, bayaq qeyd elədiyim ardıcılıq da məhz bu hədisdən götürülüb. Peyğəmbər sallallahu aleyhi və səlləm, Peyğəmbər sallallahu aleyhi və səlləm bu hədisdə iman əsaslarını məhz bu ardıcılıqda sadalayır. Və bu hədisdə səhihdir, İmam Müslim rivayət eləyib. Sonra şeyx 6 əsasın hər biri barədə qısa olaraq məlumat verməyə başlayır. Birincisi, Əl-imanu billahi tealə. Allah Taalaya iman.
فأما الإيمان بالله فيتضمن أربعة أمور. Allaha iman, diqqətlə fikir verin, dörd şeyi özündə əhatə eləyir. Əl-əmrul əvvəl, əl-imanu bi vücudillahi tealə. Birincisi, Allahın mövcud olmasına, Allahın varlığına iman etməkdir. Yəni, Allaha iman deyəndə, Allaha iman gətirən hər kəs dörd şeyə iman gətirməlidir. Onlardan birincisi nədir? Allahın varlığına iman etmək. Və qəddəllə alə vücudihi tealə əl-fitratu vəl-aqlu vəl-şər'u vəl-hiss. Və Allahın varlığına dörd növ dəlil, dörd şey nəyir? Dəlalət eləyir. Fitrət, ağıl, şəriət və his. Bunu yadda saxlayın. Dörd şey Allahın varlığına dəlalət eləyir. Əmmə dəlalətul fitrəti alə vücudihi subhanəh, fə innə kullə məxluqin qad futur aləl imani bi xaliqihi min qeyri səbqi təfkirin əv təlim. Deyir ki, fitrətin Allahın varlığına sübut olduğu barədə hər bir məxluq öz xaliqinə iman üzərində yaradılıb. Yəni, heç düşünmədən və heç öyrədilmədən onun artıq fitrətində, hər bir məxluqun fitrətində onu yaradana iman var. Və lə yansarifu ən muqtada hədihil fitrəti illə mən tarəə alə qalbihi mə yasrifuhu ənhə. Deyir ki, yalnız o halda o fitrətindən dönür ki, onu bundan nəsə döndərsin. Yəni, heç bir şey onu döndərmədikcə o fitrətindən, insan hər bir məxluq öz xaliqinə, öz yaradanına iman edir. Qəvlin Nəbiyyə sallallahu aleyhi və səlləm, Mə min məvludin illə və yulədu aləl fitrəh, fəəbəvəhu yuhavvidənihi əv yunəssiranihi əv yuməccisənih. Ravahlı Buxari. Buxarini rəvat etdiyi hədistə Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki, elə bir mövlud yoxdur ki, elə bir uşaq doğulmur ki, o fitrət üzərində doğulmasın. Yəni, hər bir uşaq, hər bir insan fitrət üzərində doğulur. Sonra isə onun valideynləri ya onu yahudiləşdirir, ya nəsraniləşdirir, ya da məcusiləşdirir. Sonra ikincisi, وَأَمَّ دَلَالَةُ الْعَقْلِ عَلَى وُجُودِ اللَّهِ تَعَالَى Yəni, Allahın varlığına ağıl necə dəlalət eləyir? فَلِأَنَّ هَذِهِ الْمَخْلُقَاتِ səbiqəhə və ləhiqəhə ləbuddə ləhə min xaliqin əvcədəhə. Ağıl başa düşür ki, ağıl bilir ki, bu qədər məxluqlar, bu qədər yaradılmışlar, əvvəlkilər də, sonrakilər də, labüddür ki, onları mövcud edən, onları yaradan nəsə olsun. İz lə yumkinu ən tucidə nəfsəhə bi nəfsihə və lə yumkinu ən tucidə sudfə. Deyir ki, çünki mümkün deyil ki, özləri özlərinə yaratsın və həmcə mümkün də deyil ki, yəni birdən-birə öz-özünə heç nədən yaransınlar. Lə yumkinu ən tucidə nəfsəhə bi nəfsihə, liənnə şeyə lə yaxluqu nəfsəh, liənnəhu qablə vücudihi məlumun, fəkeyfə yakunu xaliqan. Deyir ki, özləri özlərini yarada bilməz, çünki bir şey özünü yaratmır. O, öz yaranışından əvvəl məlum idi, yəni yox idi, özünü necə yarada bilər? Yəni, əgər bir şey yaranıbsa, özü-özünü necə yarada bilər? Çünki o yaranmamışdan əvvəl yox idi. Yox olan bir şey özünü necə yarada bilər? Və lə yumkinu ən tucədə sudfətən və həmçinində birdən-birə də heç nəsiz də yarana bilməz. Ləənnə kullə hədisin ləbuddə ləhu min muhdis. Çünki hər bir yaradılış, hər bir əmələ gələn bir şey labüddür ki, onu nəsə əmələ gətirsin. ولأن وجودها على هذا النظام البديع والتناسق المتآلف والارتباط الملتحم بين الأسباب ومسبباتها وبين الكائنات بعضها مع بعض يمنع منعا باتا أن يكون وجودها صدفة. Deyir ki, həmçinin niyə görə birdən-birə öz başına yarana bilməz? Çünki bu cür mükəmməl bir nizam intizam, yəni yaradılışlarda olan, dünyada olan bu mükəmməl nizam intizam, bu bir-birinə bağlı olan hər bir şey və kainatda olan hər bir şeyin bir-birindən əlaqəsi, yəni bu cür bir sistem, bu cür bir nizam intizam, bu deyir, mümkün deyil ki, öz başına yaransın. İdil məvcudu sudfətən leysə alə nizamin fi asli vücudihi, fəkeyfə yakunu müntazimən hələ bəqaihi və tətavvurih. Deyir ki, çünki öz başına heç nədən yaranan,
öz yaradılışın əslində nizamsız, intizamsızdır. Yəni, bir planla, bir nizam intizamla yaradılmayan bir şey, öz başına necə gəldi yaradan bir şey, sonra qaldığında və inkişaf etdiyində necə bu cür mükəmməl nizam intizama malik olsun? Aydındır. Və izə ləm yumkin ən tucidə hədihil məxluqatu nəfsəhə bi nəfsihə və lə ən tucidə sudfətən təayyənə ən yəkunə ləhə mucidun və huvə Allahu Rabbul ələmin. Və dir, belə olduğu halda, əgər məxluqlar özləri özlərini yarada bilmirlərsə və həmçinin öz başına, yəni heç nə olmadan, onları yaradan olmadan da əmələ gələ, yəni yarana bilmirlərsə, bu mümkün deyilsə, onda vacibdir ki, onları yaradan olsun. Və bu da kimdir? Aləmlərin Rəbbi Allahdır. Və qəd zəkər Allahu Teala hədəd dəlil əl-əqliyyə vəl-burhən əl-qat'iyyə fi surəti tur. Bu, əqli dəlili və heç bir şək şübhə olmayan qəti burhanı, dəlili Allah Teala At-Tur surəsində zikr eləyib. Həysu qal, əm xuliqu min qayri şeyin əm humul xaliqun. Allah Teala buyurur ki, məyər onlar heç nə olmadan, yəni bir yaradan olmadan yaranıblar, yoxsa ki, yaradanlar onlardır. Yəni, ənəhum ləm yuxləqu min qayri xaliq və ləhumul ləzinə xaləqu ənfusəhum. Yəni, onlar bir yaradan, bir xaliq olmadan yaranmayıblar və həmçinin özləri də özlərini yaratmayıblar. Fətəəyyənə ən yəkunə xaliquhum huvallahə təbarəkə və təalə. Və bu halda vacib olur ki, aydın olur ki, onları yaradan Allah təbarəkə və təalədir. Və lihədə ləmmə səmə Cübeyr ibn Mut'im radiyallahu anhu Rasulullah sallallahu aleyhi və səlləmə yaqra'u surətə tur fəbələğə hədihil əyət əm xuliqu min qayri şeyin əm humul xaliqun əm xaliqu səməvəti vəl ərdə bəllə yuqinun əm indəhum xəzəinu rabbikə əm humul musayturun. Və ona görə də Cübeyr ibn Mut'im radiyallahu anhu Peyğəmbər s.ə.v. sahabisi Allah elçisini onun Tur surəsini oxuduğu vaxt eşitdikdə və Peyğəmbərin sallallahu aleyhi ve sellem bu ayələrə çatdığında, bu ayələr bayaqki ayələrdir, məyər onlar heç nədən, yəni yaradan olmadan mı yaranıblar, yoxsa yaradanlar onlardır, yoxsa ki, göyləri və yeri onlar yaradıblar. Xeyr, onlar yəqin deyillər. Yoxsa ki, Rəbbinin xəzinələri onlardadır, yoxsa hökm edən onlardır. Bu ayələri Peyğəmbər sallallahu aleyhi ve sellem oxuduqda Cübeyr ibn Mut'im bunu eşidir. Və kənə Cübeyrun yəvmə idin müşrikə və o vaxtı bu ayələri eşidəndə Cübeyr müşrik idi. Hələ iman etməmişdi. Qal, kədə qalbi ən yatır və dəlikə əvvəlu mən vəqaral imanu fi qalbi. Deyir ki, qəlbim az qalmışdı ki, uçsun və deyir, o zaman imanın qəlbimə düşdüyü ilk vaxt idi. Bu hədisi Buxari rəvayət eləyib. Sonra şeyx buyurur ki, rəhməhullah, وَلْنَضْرِبْ مَسَلًا يُوَضِّحُ ذَلِكِ Bunu aydınlaşdıran, bunu izah edən bir misal çəkək. فَإِنَّهُ لَوْ حَدَّسَكَ شَخْصٌ عَنْ قَصْرٍ مُشَيَّدْ اَحَاطَتْ بِهِ الْحَدَائِقِ Deyir ki, əgər sənə bir kəs danışsa ki, bir dənə saray var, qəsr var, ucaldılmış bir qəsr var və onu bağlar, baxçalar əhatə eləyib. Və cərat beynəhəl ənhar və o bağların arasında da çaylar axır. Və muli əbil furşi vəl əsirra və bu qəsr xalçalarla və çarpaylarla, taxtlarla doldu. Və zuyyinə bi ənva'i zinəti min müqavvumətihi və mükəmmilətihi. Və həmçinin o qəsrin əsasını, həmçinin onu təkmilləşdirən bir çox bəzəklər var orada. Və qalə ləkə, inə hədəl qasra və mə fihi min kəmalin qad əvcədə nəfsəhu əv vücidə həkədə sudfətən, biduni mucid. Deyir, əgər o sənə desə ki, bu qəsr və bunun içindəki bu kamil şeylər, bu gözəl şeylər, özləri özlərini yaradıb və ya heç bir bunları yaradan, heç bir bunları yəni düzəldən, quran olmadan öz başına peyda olub, öz başına əmələ gəlib. Ləbədarta ilə inkar zəlikə və təkzibi. O sənə bunu desə, sən tez onu inkar edərsən və yalanlayarsan. Deyərsən ki, bu ola bilməz, yalan danışırsan.
وعددت حديثه سفها من القول. Və onun dediyini bir səfihlik, səfih bir söz qəbul edərsən. Əfə yəcuzu bədə zəlikə ən yəkuna hədəl kəvnul vasi'u bi ardıhi və səmaihi və əflakihi və əhvalihi və nizamihi l-bədi'il bahir qad əvcədə nəfsəhu əv vücidə sudfətən biduni mucid. Sonra şeyh də deyir ki, belə olduğu halda icazəlidir mi ki, mümkündür mü ki, bu geniş kövn, bu geniş dünya yeri ilə, göyü ilə, göyün cisimləri ilə, ulduzlar və s. və başqa halları ilə, həmçinin mükəmməl, gözəl nizam intizamı ilə bərabər, yəni mümkündür mü ki, özü-özünü yaratsın və ya onu yaradan olmadan, öz başına heç bir şeydən əmələ gəlsin, yaransın. Bu da nədir? Əqli dəlildir. Ağlın dəlalət etdiyi bir şeydir. Əs-səlis, üçüncü də nədir? Və əmmə dəlalətü şər'i alə vücudillahi tealə. İndi isə şeyx üçüncü dəlilə keçir. Şəriyyətin Allahın varlığını ispat etməsinə. Fəliənnəl kütübəs səməviyyətə kulləhə təntıqu bizəlik. Bu da odur ki, bütün səmavi kitablar bunu deyir. Yəni, indi hal-hazırda bizim kitabımız Qurani Kərim və həmçinin də Allah Taalanın bundan əvvəl, Qurandan əvvəl göndərdiyi bütün kitablarda nədir? Başdan ayağa Allahın varlığından bəhs edir. Və mə cəət bihi minəl əhkəmil ədilətil mütəvamminətil məsalihil xalq. Dəlilun alə ənnəhə min Rabbin həkimin əlimin bi məsalihi xalqi. Deyir ki, və bu kitablarda nazil olan ədalətli və insanların məsləhətləri, insanların xeyirlərini nəzərə alan, yəni insanları xeyrə yönəldən, onları xeyrə aparan bütün hökmlər ona dəlalət eləyir ki, bu kitablar hikmətli, bilən, yəni insanların məxluqların məsləhətlərini, onlara nəyin xeyir olduğunu bilən bir Rəbb tərəfindən nazil olub. Və məcəəd bihi minəl əxbəril kəvniyyəti ləti şəhidəl vaqiu sidqihə dəlilun alə ənnəhə min Rəbb qadirin alə icadimə əxbərə bih. Həmçinin bu kitablarda nazil olan kövni xəbərlər, yəni dünyanın halları barədə, kainat barədə olan xəbərlər, hansı ki, həqiqətən də baş verir və bunu insanlar müşahidə edirlər və bunlar bu səmavi kitablarda enib, Allah Taala bu barədə insanlara xəbər verib. Bu da nəyə dəlildir? Ona dəlildir ki, bu kitablar xəbər verdiyi şeyləri yaratmağa qadir olan bir Rəbb tərəfindən endirilib. Bu da nədir? Şəriyyətin Allahın varlığını ispat etməsidir. Sonra dördüncüsü, Rabi. Və əmmə ədillətül hissi alə vücudilləh. Allahın varlığına hissin dəlil olması, hissin dəlilləri. Yəni, his deyəndə indi başa düşəcəksiniz nəyi deyir. Fəmin və cəhin, bu iki tərəfdəndir, iki cəhətdəndir. Əhəduhumə, ənnənə nəsmə'u və nüşahidu min icabəti dəin və qəvsil məkrubin, mə yədullu dəlalətən qatıətən alə vücudihi tealə. Birinci odur ki, biz eşidirik və görürük ki, Allah Taala neçə-neçə dua edənlərin duasını qəbul edib, onlara cavab verib. Və neçə-neçə darda olanları, qəmkədər içində olanlara kömək eləyib. Bu hissi dəlildir. Yəni, biz eşidirik və görürük. Hətta özümüz də dualarımızın qəbul olunması, hər hansı bir çıxış yolu tapmadığımız, bilmədiyimiz bir çətinlikdən bizim çıxarılmamız, asanlaşdırılması bizi üçün. Bunlar hamısı nədir? Biz bunu eşidirik və görürük ki, və başa düşürük ki, bu nədir? Allah tərəfindəndir. Qal Allahu Subhanəh və Nuhən iznədə min qablu fəstəcəbnə ləh. Əl-Ənbiya surəsi 76-cı ayədə Allah Taala Nuh əleyhissalam barədə buyurur ki, Nuhu da xatırla, o öncə dua etdi və biz onun duasına cavab verdik, yəni onun duasını qəbul etdik. Və qalə tealə, İz təstəqithuna rabbəkum fəstəcəbə ləkum. Əl-Ənfəl surəsi 9-cu ayədə Allah Taala buyurur ki, o zaman ki, siz çətinlikdə Rəbbinizdən kömək istəyirdiniz, o sizə cavab verdi, yəni sizin duanızı qəbul etdi. Yəni, Bədr döyüşündə
müsəlmanlar çətinlikdə olanda Allaha dua edib yardım istəyəndə Allah Taala onların duasını qəbul elədi və onlara qələbə bəxş elədi. Bunlar hamısı nədir? Hissi dəlildir. Biz görürük və eşidirik ki, neçə-neçə məxluqların, neçə-neçə insanların duasını Allah Taala qəbul eləyib. Və fi sahihil Buxari, Ənəs ibn Malik radiyallahu anhu, qal, inna arabiyyən dəxalə yəvməl cüm'əti və nəbiyyü sallallahu aleyhi və səlləmə yaxdub. Və Səhih Buxarədə Ənəs radiyallahu anhun rəvayət etdiyi hədisdə deyilir ki, cümə günü Peyğəmbər sallallahu aleyhi və səlləm xütbə verəndə bir bədəvi ərəb daxil olur. Fəqalə, ya Rasuləllah, hələkəl məl və cəəl əyəl, fəd'ullaha lənə. Və deyir ki, ey Allahın elçisi, mal həlak oldu, yəni mallarımız həlak olur. Uşaqlarımız acdır. Allaha dua elə bizim üçün, yəni dua elə ki, Allah Taala yağış endirsin. Sərafa yədeyhi və dəa və Peyğəmbər sallallahu aleyhi və səlləm əllərini qaldıraraq dua edir. Fəsara səhəbu əmsələl cibəl və buludlar dağlar kimi göydə əmələ gəlir, yayılır. Fələm yənzil ən minbərihi hətta rəeytul matara yətəhədəru alə lihiyyətih. Və Ənəs radiyallahu anhü deyir ki, Peyğəmbər sallallahu aleyhi və səlləm dua eləyir və o zamanaca minbərdə qalır ki, hətta yağışın necə saqqalından damcıladığını, töküldüyünü görürəm. Yəni, o zamanaca minbərdə qalıb dua eləyir ki, Ənəs görür ki, Peyğəmbər s.ə.v-in saqqalından yağış tökülür. Yəni, artıq saqqalı yağışdan islanıb. Və bu da nəyi bildirir? Onu bildirir ki, Peyğəmbər s.ə.v yağış duasını edir və dərhal Allah Taala yağış nazil eləyir. Və fil cüm'əti səniyə qamə zəlikəl ə'rabiyyü əv qayruhu fəqal və ikinci cümədə, növbəti cümədə isə həmən bədəvi və ya başqası çıxır və deyir Ya Rasuləllah, təhəddəməl binəu və qəliqəl məlu fəd'u lənə Ey Allahın elçisi, binalar dağıldı, mallar boğuldu, Allaha bizim üçün dua elə. Yəni, yağış artıq bir həftədir davam eləyir və bu artıq zərərə çevrilməyə başlayır və ona görə də yenə Peyğəmbər sallallahu aleyhi ve sellemdən istəyirlər ki, o Allahdan dua eləsin, yağışı kəssin. Fərafə əyyədeyhi və qal və o əllərini qaldırır və deyir, Allahümmə həvaleynə və lə əleynə. Allahım, bizim üzərimizə yox, ətraflara, bizim ətrafımıza, yəni binaların, insanların yaşayışının üzərinə yox, ətrafa, əkinlərin üzərinə yağdır yağışı. Fəmə yüşiru ilə nəhiyyətin illən fəracət və Peyğəmbər s.ə.v haranı işarə eləyirdisə, ora buludlardan təmizlənirdi. Bu hədisi də Buxari rəvayət eləyib. Və məzəllət icabətü dəinə əmran məşhudən ilə yəvminə hədə limən sadəqəl lücuə ilə Allahi Teala və ətə bi şəraitil icabə. Və sonra şeyx deyir ki, bizim bu günümüzə qədər biz müşahidə eləyirik. Bu açıq aydın bir şeydir, hamının bildiyi bir şeydir ki, Allah Taala ona dua eləyənlərin duasını qəbul eləyir. Kim ki ona sadiq şəkildə, düzgün şəkildə, ixlasla pənah aparırsa, ona sığınırsa və həmçinin icabətin şərtlərini yerinə yetirirsə, yəni duanın qəbul olmasının şərtlərini yerinə yetirirsə, bu günümüzə qədər biz görürük ki, Allah Taala o insanların dualarını qəbul eləyir. Demək, bu hissin, yəni hiss nədir? Görmək, eşitmək və s. Hissin Allahın varlığına dəlil olduğunun birincisini götürdüyü bayaq, birinci tərəfini, çünki şeyx demişdi ki, bu iki tərəfdəndir. Birinci tərəfini götürdük ki, biz görürük ki, nə qədər insanların duasını Allah Teala qəbul edir. İndi isə ikinci tərəfi. Ənnə əyətil ənbiyə əlləti tüsəmməl mucizət yüşəhiduhən nəs əv yəsməunə bihə burhanun qatıun alə vücudi mursilihim və hu Allahu Teala. İkinci də odur ki, peyğəmbərlərin ayələri, hansı ki onlar möcüzələr adlanır və insanlar onları görür və onlar barədə eşidir, yəni onları eşidir, bu onları göndərənin, peyğəmbərləri göndərənin varlığına dəlalət eləyir. Və hu Allahu Teala və o da onları göndərəndə Allah Taaladır. Liyənəhə umurun xaricətun ənni taqil bəşar. Çünki bu şeylər, bu möcüzələr bəşərin, insanın həddindən çıxan bir şeylərdir. Yəni, insanların əslində bacarmadığı bir şeylərdir. Yücrihə Allahu Teala onları Allah Taala eləyir. Təyidən li rusulihi və nəsran ləhum. Öz elçilərini
möhkəmləndirmək və onlara kömək eləmək üçün. Misalü zəlikə ayətü Musa. Buna misal Musa aleyhissalama verilmiş ayədir, yəni möcüzədir. Hinə əmrəhullahu tealə ən yadribə bi asahul bəhr. O zaman ki, Allah Taala ona əmr elədi ki, dənizə öz əsası ilə vursun. Fədarabəhu və o vurdu. Fənfələqə sinəəşərə tariqan yəbisən və o əsasını vurduqdan sonra dənizə 12 quru yol açıldı. Vəlmə ubeynə həkəl cibəl. Su isə o yolların arasında bir dağ kimi qaldı. Qalə Allahu Teala fəəvxeynə ilə Musə ənidrib bi əsakəl bəhr. Fənfələqə fəkənə kullu firqin kəttaudil azim. Biz Musaya vəhi etdik ki, asan ilə dənizə vur. O yarıldı və dənizin hər hissəsi bir böyük dağ kimi oldu. Yəni, 12 yol açıldı. Bu da Əş-Şüara surəsi 63-cü ayədə gəlir və bu, Allah-u Teala'nın Musa əleyhissalama verdiyi möcüzələrdən biri idi. Misalun səni, ikinci misal, Əyyət-u İsə sallallahu aleyhi və səlləm əleyhissalamın möcüzəsidir ki, Həysu kənə yuhyil məutə, o, ölüləri dirildirdi. Və yuxicuhum min quburihim biiznilləh. Və onları Allahın izni ilə qəbirlərdən çıxardırdı. Qalə Allahü Teala ənhu və uhyil məutə bi iznilləh. Əl-İmran surəsi 49-cu ayədə Allah-u Teala İsa aleyhissalamın belə dediyini bizə çatdırır ki, o deyirdi, mən Allahın izni ilə ölüləri dirildirəm. Və qalə və iz tuxricul məutə bi izni. Həmçinin Maidə surəsi 110-cu ayədə Allah-u Teala buyurur ki, sən mənim iznimlə ölüləri çıxardırsan. Yəni, onları dirildib qəbirdən çıxardırsan. Və misalun səlisun li Muhammed sallallahu aleyhi və səlləm xeynə taləbət minhu Qureyşun əyə. Və üçüncü misal isə Muhammed sallallahu aleyhi və səlləmin möcüzəsidir ki, Qureyş, onun qəbiləsi ondan möcüzə tələb eləyəndə fəəşərə iləl qamar fənfələqə firqateyn. O, aya işarə edir və ay iki hissəyə bölünür. Fəraəhun nəs və insanlar onu görür. Və fi zəlikə qavlihu tealə iqtarabəti səətü və inşəqqəl qamar. Və in yarav əyətən yu'ridu və yəqulu sihrum müstəmir. Allah Teala Əl-Qamər surəsi 1-2-ci ayələrdə buyurur ki, saat yaxınlaşdı, yəni qiyamət yaxınlaşdı və ay parçalandı. Onlar bir aya gördüyüdə üz döndərir və bu davamlı bir sehirdir deyirlər. فهذه الآيات المحسوسة التي يجريها الله تعالى تأييدا لرسله ونصرا لهم تدل دلالة قطعية على وجوده تعالى və Allah Taala'nın öz elçilərinə onları qüvvətləndirmək və onlara kömək eləmək üçün göndərdiyi bu açıq-aydın görünən və eşidilən ayələr, möcüzələr Allahın varlığına qəti bir dəlildir. Və bununla da şeyx hissi dəlil barədə danışıb bitirir və onu iki hissəyə bölür. Birinci, bizim insanların dualarının necə qəbul olunmasını görməmiz. İkinci də, peyğəmbərlərin vaxtında yaşayan insanların onların əli ilə Allahın necə möcüzələr göstərməsini görməsi idi. Və bununla da şeyx Allahın varlığı barədə danışmağı tamamlayır və dörd yolla Allahın varlığını sübut edir. Onlar da hansı yollardır? Birincisi, fitrət. Hər bir məxluqun fitrətində öz yaradanı barədə iman var. İkincisi, ağıl və əqli dəlilləri də şeyx bizə gətirdi ki, mümkün deyil ki, bir varlıq bu cür mükəmməl nizam intizama malik olan bir dünya öz başına yaransın və ya öz-özünə yaratsın. Həmçinin üçüncü şərəi dəlildən danışdı. Şərəi dəlildə odur ki, bütün səmavi kitablar dəlalət edir ki, Allah Taala mövcuddur. Və həmçinin o kitablarda olan ayələr, mükəmməl əhkamlar və s. dəlalət edir ki, Allah Taala mövcuddur. Və dördüncü də indi oxuduğumuz hissi dəlildir ki, bunu da iki hissəyə böldü ki, bugünümüzdə də görürük ki, necə dualarımız qəbul olunur, insanların duaları qəbul olunur və həmçinin peyğəmbərlərin vaxtında yaşayan insanlar da görürlər ki, Allah Taala onların əli ilə, peyğəmbərlərin, elçilərin əli ilə necə böyük insanın qadir olmadığı möcüzələr yaradır. Sonra şeyx keçəcək ikinci məsələyə. Birinci məsələ bu idi. Yəni, birinci məsələ Allahın
varlığına iman idi. Yəni Allaha iman deyiləndə nə nəzərdə tutulur? 4 şey nəzərdə tutulur. Birincisi Allahın varlığına iman və bu barədə biz danışdıq. İndi ikincisi, Əl-Əmru Səni mimmə yətədammənəhul imanu billəh, Allaha imanın əhatə etdiyi, onun içinə girən ikinci məsələ, Əl-İmanu bi-rububiyyətihi, ey bi-ənnəhu vahdəhur Rabbu, la şərikə ləhu və la mu'in. İkinci məsələ, Allahın rububiyyətinə iman etməkdir. Yəni, tək onun Rəbb olmasına, onun heç bir şəriki və onun heç bir köməkçisi olmadığına iman etməkdir. Və Rabbu mən ləhul xalqu vəl mulku vəl amr. Rəbb o kəsdir ki, yaratmaq ona məxsusdur, mülk ona məxsusdur və əmr də ona məxsusdur. Fələ xaliqə illəllah və lə məlikə illə huvə və lə əmrə illəlləh. Və deyir ki, Allahdan başqa yaradan yoxdur, Allahdan başqa mülk sahibi, yəni hər bir şey ona məxsus olan və onları idarə edən, onların hökmü onda olan yoxdur və hər bir əmr də ona məxsusdur. Bunların açıqlaması gələcək qabaqda. Qalə tealə, ələ ləhul xalqu vəl amr. Allah Taala Əraf surəsi 54-cü ayədə buyurur ki, yaratmaq da, əmr etmək də ona məxsusdur. Və qalə, zəlikumullahu rabbukum ləhul mulk vəlləzinə tədunə min dunihi mə yəmlikunə min qıtmir. Fatır surəsi 13-cü ayədə Allah Taala buyurur ki, o sizin Rəbbiniz olan Allahdır, mülk ona məxsusdur. Sizin ondan savayı ibadət etdikləriniz isə xurma tumunun pərdəsinə belə malik deyillər. Və ləm yu'ləm ənnə əhədən minəl xalqı ənkərə rububiyyətə Allahi subhanəh. Və bu ayələri gətirdikdən sonra şeyx buyurur ki, Allahın rububiyyətini, yəni Allahın Rəbb olduğunu inkar edən tanınmayıb. Yəni tarixdə olmayıb, illə ən yəkunə mükəbiran qayrə mütəqidin bimə yəqul. Yalnız o kəslər olub ki, onlar əslində bilərək, əslində etiqad edirdilər ki, Allah Rəbbdir. Lakin təkəbbürlə, təkəbbürlük edərək bunu inkar edirdilər. Yəni, təkəbbürlük etmədən inkar edən olmayıb tarixdə Allahın Rəbb olmasını. Kəmə həsələ min Firavun. Necə ki, Firavun, Hina qala li qawmihi ana rabbukumul a'la, Firon öz qövmünə deyirdi ki, mən sizin ən uca Rəbbinizəm. Yəni Allahın Rəbbliyini inkar edirdi və özünün Rəbb olduğunu iddia edirdi. Və qala ya ayyuhal mala'u ma alimtu lakum min ilahin ghayri. Qasas surəsi 38-ci ayədə Allah Taala bizə danışır ki, Firon öz qövmünə belə deyirdi, öz yanındakilərə Əyanlarına deyirdi ki, ey əyanlar, mən sizin üçün məndən başqa bir ilah tanımıram. Ləkin zəlikə leysə ən əqidə. Və şeyx deyir ki, lakin bu, etiqad edərək deyil idi. Yəni, o etiqad edərək bunu demirdi. Qalə Allahü Teala, və cəhədu bihə və istəyqanət hə ənfusuhum zulmən və ülüvvə. Ənnəml surəsi 14-cü ayədə Allah Taala Firon və onun yanındakilər barədə deyir ki, qəlblərində bunlara yəqin olduqları halda zülmlə və təkəbbürlüklə onları inkar etdilər. Yəni, Musa əleyhissalamın möcüzələrini, 9 möcüzəsini inkar elədilər, lakin qəlblərində onlar yəqin idilər, əmin idilər ki, bu haqdır və Musanın Rəbbi tərəfindəndir. Lakin zülm və Yəni, ucalmaq, təkəbbürlülük istəyinə görə neynədilər? Bunları inkar elədilər. Və qalə Musə li Firavunə fimə həkə Allahu anhu və həmçin Allah Taala bizə belə danışır ki, Musa əleyhissalam Firona dedi ki, Ləqəd əlimtə mə ənzələ hə ulai illə Rabbus səməvati vəl ard basair və inni lə azunnukə ya Firavunu məthbura. İsra surəsi 102-ci ayədə. Yəni, Musa əleyhissalam Firona belə deyib ki, Allah Taala bizə hekayət eləyir ki, Musa əleyhissalam Firona deyib ki, artıq sən bilmisən ki, bunları göylərin və yerin Rəbbi açıq aydın dəlillər olaraq endirib. Yəni, o möcüzələri. Həqiqətən mən bilirəm ki, sən
həlak olacaqsan. Və fikir verirsiniz, Musa əleyhissalam da bilirdi ki, Firon qəlbində yəqinliklə Allahın Rəbb olduğuna iman edir və Musa əleyhissalamın onun tərəfindən göndərilmiş elçi olduğuna yəqindir, qəlbində bilir, möcüzələri görüb, başa düşüb, lakin təkəbbürlülüyündən bunları hamısını inkar edirdi. وَلِهَذَا كَانَ الْمُشْرِكُونَ يُقِرُّونَ بِرُبُوبِيَّةِ اللَّهِ تَعَالَى مَعَ اِشْرَاكِهِمْ بِهِ فِي الْأُلُوهِيَّةِ Və sonra şeyx deyir ki, ona görə də müşriklər, yəni Peyğəmbər s.ə.v-in zamanındakı müşriklər Allahın Rəbb olduğunu qəbul edirdilər, rububiyyəyə iman edirdilər, lakin uluhiyyətdə, ibadətdə Allaha şərik qoşurdular. Qalə Allahu Teala, قُلْ لِمَنِ الْأَرْضُ وَمَنْ ف۪يهَا اِنْ كُنْتُمْ تَعْلَمُونَ Allah Teala Muminun Suresi 84-cü ayədə buyurur ki, de, yer və onun üzərindəkilər, əgər bilirsinizsə, kimindir, kimə məxsusdur? سَيَقُولُونَ لِلَّهِ Deyəcəklər ki, Allahındır. قُلْ اَفَلَا تَذَكَّرُونَ De, məyər siz xatırlamırsınızmı, yəni öyüd nəsət almırsınızmı? قُلْ مَنْ رَبُّ السَّمَاوَاتِ السَّبْعِ وَرَبُّ الْعَرْشِ الْعَظِيمِ De, yetdi göyün və əzəmətli ərşin Rəbbi kimdir? سَيَقُولُونَ لِلَّهِ Deyəcəklər ki, Allahındır. قُلْ اَفَلَا تَتَّقُونَ De, məyər qorxmursunuzmu? قُلْ مَنْ بِيَدِهِ مَلَكُوتُ كُلِّ شَيْءٍ وَهُوَ يُجِيرُ وَلَا يُجَارُ عَلَيْهِ اِنْ كُنْتُمْ تَعْلَمُونَ De, əgər bilirsinizsə, hər şeyin mülkü, hökmü əlində olan, qoruyan və ondan kimisə qorumaq mümkün olmayan kimdir? سَيَقُولُونَ لِلَّهِ Deyəcəklər ki, Allahındır. قُلْ فَاَنَّا تُسْحَرُونَ De, bəs necə ağlınız gedir, necə dərk eləmirsiniz? Bu, Muminun surəsi 84-cü ayədən 89-cu ayəyə qədər olan ayələrdir və bu ayələrin bəzilərini biz keçən dəfəki kitabda götürmüşdük və orada qeyd eləmişdik ki, Məkkə müşrikləri, Qureyş müşrikləri Allahın Rəbb olduğunu etiraf edirdilər, iqrar edirdilər və Quranda bu barədə ayələr çoxdur. Və ona görə də demişdik ki, Lə iləh illəllahın mənası rububiyyə tövhüdü yox, məhz uluhiyyət tövhüdüdür, ibadət tövhüdüdür, ibadətdə Allahı təkləşdirməkdir, ona heç bir şeyi şərik qoşmamaqdır. Çünki bu belə olmasaydı, onda Məkkə müşrikləri də müsəlman sayılardı. Lakin onlar müsəlman sayılmadılar, müşrik sayıldılar. Niyə görə? Çünki lə iləh illallah deməkdən boyun qaçırdılar. Yəni, tüm ibadətləri tək Allaha ixlaslı etməkdən boyun qaçırdılar. Halbuki onlar da Allahın Rəbb olduğunu, yaradan, mülk sahibi, ruzi verən və s. olduğunu qəbul edirdilər və bu ayələr də buna dəlildir. Və qalə Allahu Teala, Və lə'in səəltəhum mən xaləqəs səməvəti vəl-ərd, ləyəqulunnə xaləqəhunnəl əzizul əlim. Əz-Zuxruf surəsi 9-cu ayədə Allah Teala buyurur ki, sən onlardan soruşsan ki, göyləri və yeri kim yaradıb, deyəcəklər ki, onları qüdrətli və elmli yaradıb. Yəni Allah Taala yaradıb. Və qala subhanahu və la in saaltahum man khalaqahum la yaqulunna Allah. Sən onlardan soruşsan ki, onları kim yaradıb? Deyəcəklər ki, Allah. Fa anna yufakun. Bəs ibadətindən necə döndərilirsiniz? Bu da Əz-Zuxruf surəsi 87-ci ayə. Sonra şeyx buyurur ki, və əmrullahi subhanahu şamilun lil əmril kauniyyi vəş-şər'i. Yəni Allah Taalanın xaliq olması barədə və mülkün onun olması barədə danışdıqdan sonra indi əmr barədə danışır. Çünki əvvəldə demişdi ki, Allahın Rəbb olmasının mənası odur ki, ondan başqa xaliq yoxdur, ondan başqa mülkü sahibi yoxdur və əmr də, əmrlərin hamısı da Allaha aiddir, Allaha məxsusdur. Və bunun da mənasını indi gətirir ki, əmrullahi subhanahu şamilun lil əmril kauniyyi və şər'i. Əmr deyiləndə, Allahın əmri deyiləndə iki növ əmr nəzərdə tutulur. Birinci kövni əmr, ikincisi də şərəi əmr. Kövni əmr Allah Taalanın yaratdıqlarında etdiyi əmrdir. Allah Taala bütün yaratdıqlarını idarə etməsində, əmr verməsində olan əmrdir. Aydındır. Amma şərəi əmr nədir? Şərəi əmr də odur ki, Allah Taala qullarına şəriət barədə, ibadətlər barədə, hökmlər barədə əmr verməsidir. Namaz qılın, oruç tutun, qohumluq əlaqələrini sıx tutun, Allaha şərik qoşmayın və s. Bunlar hamısı şəri əmrlərdir. Kövnə əmrlər isə Allah Taalanın yaratması ilə
bağlı olan, Allah Taala'nın bu kövünü idarə etməsi ilə bağlı olan əmrlərdir. Fəkəmə ennəhu müdəbbirul kəvnil qadı fihi bimə yürid, həsəbə mə təqtadihi hikmətuhu. Və necə ki, deyir ki, Allah Taala öz hikməti ilə kövünü idarə eləyir və o istədiyi şeyə hökm verir. Yəni, bu kainatda istədiyi şeyə hökm verir və istədiyi kimi də onu idarə eləyir, hikmətindən irəli gələr, yəni hikməti ilə. Fəhüvə kədəlikəl həkimu fihi bi şər'il ibadəti və əhkəmil müəmələt. Həmçinin ibadətləri, əhkamları, yəni insanların bir-biri ilə rəftar etməsinin, müamilə etməsinin əhkamları barədə də hökm verən odur. Aydındır, necə ki, kövündə yaratmaqda ayın, günəşin, və s. səmanın yerin işlərində onları idarə etməkdə hökm verir. Həmçinin də insanların, məxluqların ibadətlərində, onların bir-biri ilə olan müamilələrində də hökmü verən yalnız Allahdır. Həsbə mə təqtədihi hikmətu. Həmçinin bunları da neyir? Hikməti ilə eləyir. Fəmən ittəxədə mə Allahi Teala müşərriən fil ibadəti əv həkimən fil müamələt fəqəd əşrəqə bih və ləm yuhəqqil imən. Və deyir, ona görə də kim ki Allahdan qeyrisini ibadətlərdə şəriət edən, yəni ibadət gətirən hesab eləyirsə, həmçinin insanlar arasında olan əlaqələrdə, müəmmələtlərdə, yəni evlənmək, boşanmaq, zəkat vermək, ticarət və s. Allahın qoyduğu qayda qanunlarda, müamilə ilə bağlı olan hökmlərdə başqasını hakim tutarsa, yəni başqa hökmlərə qaçarsa, onda neyniyar? Şərik qoşmuş olar. Allaha şərik qoşmuş olar və imanı təhqiq etmiş, imanı haqqa keçirmiş olmaz. Və bununla bugünkü dərsimizi yekunlaşdıraq. Çünki rububiyyə barədə şeyxin danışdıqları burada bitir. Və demək, biz bugün Allaha imanı götürdük. Yəni, imanın əsaslarından olan birinci əsası Allaha iman əsasını götürdük və dedik ki, o dörd şeydən ibarətdir. Və onların da ikisini götürdüyü, birincisi Allahın varlığına iman, ikincisi Allahın rububiyyətinə, yəni Allahın Rəbb olmasına iman. Sonra isə üçüncü ilə dördüncünü isə gələn dərsdə inşallah götürəcək. Bu da Allahın uluhiyyətinə iman etmək və dördüncü də Allahın gözəl adlarına və uca sifətlərinə iman etməkdir. Vallahu ələm və sallallahu və səlləm alə nəbiyinə Muhammed.